19 aprel Bolqarıstanda Gənclər arası Avropa çempionatında 48 kilo təşkil dərəcəsində Kənan Qıvrımbaş Texnar Babayev Gürcüstanlı Oruc Əhmədovla qarşılaşdı. Stilistik boksçular oxşarında. 2 raundun sonunda Babayev dəqiq zərbə ilə Gürcünü silkələyir və o 1-2 saniyəli Ləzginkanı oynuyor. İkinci raundda Qıvrımbaş Texnar saçına uklatka münasibəti ilə 3-4 dəfə rəqibini sürətli kombinasiyalarla şaqqalayır. Üstə gəldi raundun sonunda ürəkdən sol krosla lülə kimi yağlı olan nöqtəni qoyur. 3 raund ərzində 3 dəfə sol kukla silkələyir. Hələ bir dəfə də brasok atır. Nəticədə Kənan Babayev hakimlərin yeşdirli qərarı ilə qələbə qazanır.